Şimdi falan. Şeydi, evvel bir kanal olmuştu. Direkt özgün canlı da. Biz canlı yayın açmışız Rekha Hanım. Siz... Şeyler burada el alabilir. Evet, yatıp olup. Ha. Kim danışmak istiyor? Özünüzü təqdim edin. Mən Yubadova Kemalə, Qurbanov Samirin həyat yoldaşıyam. Biz 11 nəfər həbs olunmuş, burada Tovuzdan həbs olunmuş gənclərin yaxınlarıyıq, həyat yoldaşlarıyıq, analarıyıq, bacılarıyıq. 2 ildir sürünə-sürünə, zülüm çəkə-çəkə gəlirik, gedirik, eləcə də çəkdə səhvlananlar. Yenə də məhkəmə prosesi təxirə düşdü deyir, belə təxirə düşmədi. Məhkəmə prosesi var, bizim üçün təxirə düşmüş kimi bir şeydir. Nə məhbus var, nə yaxınlar var, nə özləri üçün yenə daşlara, divarlara məhkəmə edirlər. Fevral ayının 23-də bunlar özlərini məhkəmədə doğradı. Ondan sonra bunlara, siz, yəni ki, mətbuatdan yəqin ki, xəbəriniz var. Özlərini doğradıqdan sonra, bunlar o birisi həftə, ayın ikisində olan məhkəmədə acılığa girdilər. O gündən acıdılar, yəni acılar, o vəziyyətləri ağırdı, içlərində komaya düşənlər var. Neçə gündür? Mənim yoldaşım neçə ağır qaldı? 14 gündür mənim yoldaşım acıdı, ayın ikisindən acıdı. 11-i də acıdı. İkisindən. Mənim yoldaşım orada bu dəqiqə ölüm-qalım savaşı verir. Bütün lazımı orqanlara, bütün lazımı dövlət qurumlarına müraciət eləmişəm. Tüm müraciətlərimiz cavabsız qalır. Bu necə məhkəmədir? Özləri üçün məhkəmə təşkil edilir, məhkəmi təxirə salırlar. Və burada 11 insanın ölümündən gedir söhbət. Onlara niyə baxmırlar? Nə vaxta qədər yəni ki, bunlar belə qalacaq? Nə vaxta kimi yəni ki, bunlar bu şeylərə layiqiyyət yanaşacaq? Bütün bunların başında duran, əgər bu 11 nəfər şəxsən mənim yoldaşım ölsə, Səbuh Hüseynov sorumludur. Bunların hamısı keçmiş DTX-nin vaxtında olub, Mədəd Quliyevin vaxtında olub, hamısının başında Mədəd Quliyev dururdu. İndi Mədəd Quliyev də yoxdur. Bunlara ittiham aktını tərtib edən heç bir müstəntiq yoxdur. Hamısının başına əkiblər, yoxa çıxardıqlar. Sübuta yetirilmiş ittiham aktının içində heç bir cinayət işi yoxdur. Yəni necə ola bilər ki? Bu necə ola bilər ki? Bunlar heç bir şey sübuta yetirilmədiyi təqdirdə bunlar saxlanılsın. Bu necə ola bilər ki? İndi də daşlara, divarlara məhkəmə edir. Lazımdır. Vəkillər var mı? Yəni öz dolu. Bəli, vəkilimiz var, bəli, var. Dövlət tərəfindən təmin olunmuşuq, yoxsa vəkildən imtina eləmişik biz. O deyirdi ki, öz dövlətin kuklası idi, gəlir, oturur, gedirdi. Heç bir şeyə qarışmırdı, eləmirdi. Dəfələrlə mənim yoldaşım söz haqqı qalıb sözün ağzında qoyublar, danışmağa qoymayıblar. Dəfələrlə yerindən qalxıb söz verin, mənim danışım. O niyə özün doğrudur, məcbur elədilər də. Bu o doğramamışdan qabaq Səbuh Hüseynovdan bu söz istəmişdi, sözün ağzında qoydu. Heç ümumiyyətcə tanımadığı şahidlər gətirib çıxardı. Zorla, zorla, necə şahidin boynuna, şahidə dedirtmək istəyir ki, Samir Sadiyev Parisə partladaq, Allah səni bildiyi kimi eləsin. Yəni bu yeməyə çörək taxmayan insan kimə deyə bilərdi ki, yəni Parisə partladaq, yəni bu partlayıcıyı haradan alırdı, necə alırdı? Yəni heç cürə biz bunların nə məhkəmələrinlə, nə hakimlərinlə qəti bir şəkildə razı deyirik. Ümumiyyətcə nə məhkəmə istəmirik, nə Səbuh Hüseynov istəmirik. Biz bu 11 dənə gəncə azadlıq istəyirik. Müraciətimiz də prezidentə, vitse prezidentə, bir də ki, DTX-nin hal-hazır ki, rəisi Əli Nağıyevə müraciət edirik ki, bu uşaqları açsınlar, buraxsınlar. Yazıqdır onların ailələri də biz də. Yəni, olmaz belə bir şey. Olmaz belə bir şey. Qardaş, Məmmədli babayın bacısı Məmmədova yazıb. Getdim Kürdəxanda qardaşımın vəziyyətini gördüm, şok yaşadım. Ayaq üstəcə quruyub. Yəni bunları heç qeydiyyata da almırlar. Yalandan deyirlər qeydiyyata almışıq. Gəlirlər bir dənə təzyiqli ölçürlər gedirlər. Onların da məlumatı yoxdur. Deyir ki, bəs necə olur da. Amma inanırsın nə qədər düşübdü də. Mənə dedi ki, bunu görün necə eləmək. Mən bildim ki, onları qeydiyyata almayın. Vəkil də deyir. Yəni bunlar haqqında arayış verilmir. İçəridən arayış verilməlidir ki, biz bunları təqdim eləyək ki, bunlar acıdılar. Boşu-boşuna keçir bunların acılıqları. Sağlıqları yerində deyil, həkimə yazdırmalıydılar. Bunlara bir baxan yoxdur mu? Bir baxılsın, belə şey olmaz. Görün, neçə həftə, iki həftədir. Bunlar acıdılar. Ombudsmana müraciət. Bəli, ombudsmana da deymişik. Güya qeydiyyata, onlar güya hər yerə müraciət olunur. Deyirlər ki, güya biz hər gün soruşuruq. Nəyi soruşurlar? Qeydiyyata alınmayan şeyi necə soruşurlar? Yəni o qardaşımın da sağlığı, eləcə o birisiləri ayaq üstə ölüb, mən gördüm, şok yaşadım. Dura bilmirdi qardaşım ayaq üstə, duramırdı. Məmmədova Yaqut, Məmmədli babayın bacısıyam. Yəni mən onun haqqını, yəni belə olmaz. Mən də Həsənov Aminin anasıyam. Mən də 11 nəfərin biri kimi, anası kimi mən müraciət edirəm ki, bu orqanlara, bundan sonra nazirlərə, prezidentimizə,
bizim bu masum uşaqlarımızın bu dört divar arasında günahsız masumlar az qalmağını inan Allah'a biz qayınca dözə bilmirik. Uşaqlarımız ayaqda dura bilmir. Xahiş edirəm prezidentimizdən bizim uşaqlarımızın masum uşaqlarımızı buraxsınlar. Azadlığa buraxsınlar. Gəlib gedə bilər. Bərayət versinlər. Bərayət versinlər. Da belə olmaz. Vallahi ki arzdılar. Mən bizə çalışdım cənə bəyəkləri. İnan deyir ki, ayaqda danışa bilmir. Şu da o həddə gəlib danışa bilmir. Ayaqda dura bilmir. Baxan yoxdur mu bu haqsızlığa bir son qoysunlar. Belə şey olmaz. Müraciət eləmədiyimiz. Ünvan yoxdur, yer yoxdur. Hara gediriksə hər yerdə baskı ilə qarşılaşırıq. Hər yerdə. Biz getdik prezident aparatının qəbuluna gedək. Mən heç hər yerdən əlim üzülüb. Mən bir dənə istəyirəm müraciət eləyəm. Qurana əl basıb vətəndaşlarının haqqını müdafiə eləyəcək prezidentimizə. Bircə dənə olan bu qalıb ümidim. Ki ay prezident, siz prezident seçiləndə əlinizi konstitusiyayla bərabər müqəddəs Quran kitabımıza bastınız. O Quran kitabına, o Quran kitabını oxumaq, ona qayət eləmək günahdır mı? Günahdırsa, onda niyə əlinizi basırdınız? Nə olar, bizim balalarımız dini tutublar, Allahın yolunu tutublar. Terror yolunu tutmayıblar, bu terroru kim qoyur? Bu qədər cinayət işinin içində gülünç, gülünç ittihamlar var, gülünç. Evindən ağ vərəq tapıldı. Belə ittiham olar mı? Ay cəmaat, ay prezident, müraciət edirəm dönə-dönə sizə. Bu hüquqsuz ölkədə, nə olar, bir baxın bu uşaqların vəziyyətinlə, ailə şəraitinlə. Bu uşaqlar görür, nə vaxt artıq pulları olsaydı, bunlar terrordan çox tüfəng alardılar. Bunlar nə ilə terrora dəstək olublar? Hansı terror olub respublikada? Hansı terror olub bizim ərazidə, Tavuz rayonunda? Hansı terror olub? Kimin burnu qanıyıb? Hansı bina partlayıb? Kimə xəsarət getirilib? Heç kimə. Bu terrorun hardan qoyulub? Bu ittihamlar olmaz. Qurumuş kraska, adlarınız bu stəkanda. Stəkanda, kaçıq stəkanda qurumuş kraska tapmışıq. Bu ittihamlar olmaz, olmaz. Mən gülünç, gülünç şeylər işləyirəm. Yoldaş prezident, nə olar? Bu uşaqların işini öz nəzarətinizə götürün. Mehriban xanım, sizdən məktub kimə müraciət edir? Dəfələrlə o məktuba da qeyd edilir, uşaqlar içəridən məktub yazıblar. Orada qaytarırlar. Məhkəmə gedir. Sadiq Vəliyevlə. Dünyada bəlkə də eşitməmişik, bizim o qədər siyasi savadımız yoxdur. Amma belə qapalı məhkəməni, divara mı oxuyurlar bu işləri? Kimə oxuyurlar bu işi? Kim özünü müdafiə edir? Vəkil dövlət tərəfindən tutulan vəkildir. Biz çox gözəl bilirəm ki, həmin vəkillər də dövlətin əksinə gedə bilməz heç vaxt. Dövlət tərəfindən tutulan vəkil neyəcək mənim balama? Neyəcək? Heç bir şey eləməyəcək. Özümüz tutduğumuz vəkildir, Azər Nağıyevdir. Azər Nağıyev də bu ittihamla məşğul olanda görəsən məhkəmiyə sual verirmi ki? Ay yoldaş məhkəmə, ağ kağızla terror olmaz. Kraski ilə qurulmuş kraski ilə terror olmaz. Olmaz belə terror. Nə olar bu cinayətlər sübuta getirilibsə, aparsınlar bizi məhkəmə zalına. Biz valideynlər eşidək öz qulaqlarımızdan. Deyək ki, balamız günahkardır. Sübut olundu, bu necə məhkəmədir? Hər dəfə gələrək çöldə qalır, hər dəfə biz 500 kilometr, 500 kilometr, biz bu qulağın ərzıqıdır. Uzaqda yaşayırıq. Artıq bunlar ömrü bana çalışı verirlər, bunlar hələ laqeyn şəkildə yanaşılır. Orada bunu gəlmək üçün bizə ən əsası can sağlığı lazımdır. Yoldaş prezident, sizə ant verirəm, o əl bastığınız Qurana. Ağız basın, mən hər dəfə fikirləşirəm, deyirəm nə olar? Mən hərdən fikirləşirəm, baxıram, Sultan Süleyman kimi mənim prezidentim də nimdaş paltar geyinə düşüb bu kasıbların arasına. Nə olar, bir bizim günümüzdən, haqqımızdan maraqlanar. Bu padşahların devrində olub Osmanlıların, bu Türk padşahların. Siz də İlham Əliyev, dönə-dönə xahiş edirəm, dönə-dönə. Siz də bir libas geyinin, gəlin bu cinayətkarları tapın, nə olar, üzdədirlər bunlar hamısı. Siz dediyiniz qanunlar havada qalır, yoldaş prezident. Əgər qanun, Quran pis idisə, niyə əl basırdınız? Niyə əl basırdınız? Axı, Quran bizim müqəddəs kitabımızdır. Biz onun yolunu tutmuşuq. Namaz qılmaq, azan eşitmək pisdirsə, verməyin bu azan səslərini. Niyə deyirsiniz, Ağdamda azan səsi? İki gün bundan əvvəl yazıldı, bütün şad xəbər, şad xəbər, Laçında azan səsi. Azan səsi, azan səsi oxuyan uşaqlar niyə yatır orada günahsız? Onlar o... 11 nəfərin günahı sübut olunsun, sübut olunsun. Ağır, ağır cinayətlər nəyə baxın? Adam öldürən, Əli Həsənovun nəvəsi 4 adam öldürdü. Onu ağır cinayətlərdə vermədi.
daha yatmadı türmədə. Onun türmə odası necə olur? Lüks, lüks. Onlara türmə yoxdur. Türmə bu yesir balalarına mı yazılır? Bu kasıb balalarına mı yazılır? Yoldaş prezident, hər yerdən ümidim üzülür. Hər yerdən bir ana kimisə yalvarıram. Bir ana kimisə xahiş eləyirəm. Dönə dönə. Dönə dönə yalvarıram sizə. Nə olar, mən demirəm ki, haqsız iş görülsün. Haqqı müdafiə eləyin. Yoldaş prezident, buradan artıq səsi bana çatır. Kime müraciət edeyim? Kimdən kömək istəyim? Kime müraciət edeyim bilmirəm. Hara müraciət edeyim, hər yer məni boşda. Əlimdə bu ittihamnamə ilə mən gecə-gecə qapıları gəzirəm. Ay prezident, bu məhkəmələr haqqı tələb eləmək əvəzində haqqı müdafiə eləyirlər. Nə olursunuz? Öz səlahiyyətinizə götürün. Öz nəzarətinizə götürün. Xahiş eləyirəm sizdən bir ana kimi. Bir ana kimi, mənim balamın 3 uşağı var, 3 uşağı. 3 uşaq kimdir, nə yiyir, nə içir? Maraqlanan yoxdur. Mənim uşağım acdır türmədə. Ac, ac. Bugündən də başlayacaq sudan da imtina eləyəcəklər bugündən. Nə olursunuz? Özünüzü təqdim eləyərdiniz. Mən Babək Məmmədinin anası. Eləcə də məhkus qararlaşdılar ki, bugünkü məhkəmə prosesində məhkuslar da valideynlər də iştirak eləyəcək. Amma nə məhkuslar gətirdi, nə heç bizi qapıdan içəri buraxmadılar. Dəfələrlə müraciətimə baxmayaraq ki, Səbu Hüseynova deyin ki, ailələr iştirak eləsin bu məhkəmədə. Ən azından heç ona biz deyək ki, bu nədir, bu daşlara, divarlara oxuduğun məhkəmə nədir sənin? Heç qapıdan belə yenə də buraxmadılar. Bunlar artıq 14 gündür azdır. Bir də ki, 11-i də deyir ki, bu məhkəmə prosesindən sonra artıq biz içdiyimiz sudan da imtina eləyəcəyik. 3-4 nəfər artıq koma vəziyyətinə düşübdür. Yəni bu necə? Bir də ki, mən dəfələrlə ombudsmana müraciət edirəm, yığıram, deyirəm, gedin yoldaşıma, deyir, ora zəng çalmışıq, maraqlanırlar. Mən nə edirəm sənin ora zəng çalmağını? Sən mənim hüququmu, vətəndaşının hüquqlarını bərpa eləmək üçün orada otursan. Məhbusların hüququnu bərpa eləmək üçün orada otursan. Sən niyə gedib birbaşa məhbusuna, bir dəfə gedib məhbusuna maraqlanır. Mənim yoldaşımın səsi çıxmır, telefonu, o mənlə görüşdü, bir həftə bundan qabaqda görüşdü, ayaq üstə dura bilmirdi. İndi gör, bir həftənin aclığında bunlar necədir? Eləcə də hər biri, içlərində o epilepsiya xəstəsi olan uşaqlar dəqiqədə bir orada ölüm qarım savaşı verir. Həm ac, həm epilepsiya xəstəsi. Yəni ki, bizim burada toplaşmaq səbəbimiz. Birinci növbədə bunların aclığını Azərbaycana və dünyaya bildirməkdir. O lazım orqanlar, prezidentin bundan xəbər olsun. Yəni bilsin ki, bunlar ölüm qarım savaşı verir. 11 gəncin ölümü nə deməkdir? 11 gəncin ölümü nə deməkdir? Yəni bunlar buna niyə bu qədər laqeyd yanaşırlar? Burada dözmək olar. Haqsızlığa heç vaxt dözmək olmur. Bizə də tutun da danışaq, onlar ikinci dəfə danışır. Mən də biz də danışaq, biz də gəlmişik Sabirəbad rayonundan, yol basıb gəlmişik, pul pənə yox, xər çəkirik, gəlirik, bizə də bir söz verin, ay valideynlər, biz də danışaq. Mən Əmənova Cavidin anasıyam. Mənim də oğlumu 11 nəfər şəxs kimi, gənc kimi, 19-cu ilin 7-ci iyununda evdən gəlib, siz də baxışın, hamam şəraitində tutub aparırlar. Körpə uşağının yanında, hamamda olarkən, lüt hamamda olarkən onu cəza veriblər. Onun evindən bir telefon, bir dənə də satdığım malların şişə dəftərləri. Yumurta sat, töyüq sat, cücə sat, elə satırdı. Mənim uşağım elə dolanırdı. Gedin bir nəzarət edin Şirvan şəhərinə, onun qonşularından, ondan sonrasına polislərdə, o məhkəmə. Görün Cavidin bundan qabır həbs olunmu, bir günah işi olunmu. Belə-belə, mən anıyam, mən Cavidin anasıyam. Onlar da 11 şəkil. Səs kimi Cavid də 11 gündə acdır. Acı aksiyası eləyiblər. Dözə bilmirlər. Bunlar bu ittihama dözə bilmir. Mənim oğlum üstündə qoyulan ittihamlar tamamilə əksdir. Onu məcur şəkildə yalandır, əksidir onların. Mənim o uşağım, o işlərə heç 11 şəxsin heç bir adiyyəti yoxdur. Yalandan dögərək, cəza verərək onlara qol çəkdirirlər. Nə eləyirlərsə ağlarının başlarına çıxardırlar. Ora yazırlar, sonra da deyirlər ki, gəl buna qol çək. Ondan sonra bunu aldırlar. Belə şey olar, bax bu günləri saat 12-dir. Bax orada məhkəmə gedir, ay cəmat, ay xalqım, ay el, ay el. Orada məhkəmə gedir. Nə məhbus var, nə valideyn var. Hara eləyirlər bu məhkəməni? Divarımı, göyəmi, yerəmi? Mən tələb edirəm, bu uşaqlara bəraət verilsin, bu uşaqlara əf düşsün, bu uşaqların günahı yoxdur, 11 nəfər uşaq, anaları, bacıları, zülümlə, mən pensiya alıram qızım, mən pensiya kartından onları saxlayıram ailəsi. O mənim oğlumdur, oğul hesab edirəm, onun bir damcı günahı yoxdur, o mənə oğlum şəhid olandan sonra nə qədər olmasaydı, bəlkə mən dünyada da məhv olardım, o məni bu yerə o çatdırdı. O mənə hər yerə, məsələdə həkimimə, özümə əl tutub. Onda bir damcı noxsan yoxdur. Sizdən xahiş eləyirəm. Bu işə tədbir gedir. Əgər inanmasınız da, bəlkə yalan derim, şahid ailəsiyəm, bu da mənim qınışqam.
xahiş edirəm. Onun heç bir günahı yoxdur. Az yaşayan uşaqlar xanmı? Onun namaz günü boşdur uşaqlardan. Terör xanmı? Terör ola bilərmi bunlar? Artıq istəyirəm. Birinin siyahı dəftəri aparırlar hələ onlardan. MT-də də hələ. O siyahı dəftəri boş. Siyahı yazı kimə nə vermişəm, kimdən almışam. Həmən siyahı dəftəri bugün biz almamışıq MT-dədir. İçin dəli üzlədir. Siz bilmirsiniz bu uşaqlar hansı əxlaqın yiyəsidir, hansı tərbiyənin yiyəsidir. Terör şeyə ola bilər. Hər bir şey bunun çatsı. Əgər onun bir günahı varsa, bunun bir günahı varsa, çağırsın da yaşayan. Şahid yox, sübut yox. Mən də bayramı vəxlatının birisiyəm. Həmin 11 nəfərlə tutulan uşaqlardan. Yüksəkdən danışın biraz. Biraz yüksəkdən danışın. Mən bu 11 nəfər tutulan uşaqlardan bayram vəxlatının birisiyəm. Bu uşaqların məhkəmələri qanunsuz keçirdi. Bu uşaqlar ayın 23-ü qanunsuz haqlı olduqlarına görə haqsız məhkəmə getdiyinə görə dözmədilər. Özlərini doğradılar. Məcbur oldular. Ondan sonra arxası gün ayın ikisindən bunlar acdıq oturublar. Bunlar səslərini çatdırmaqdır. Səslərini, haq səslərini çatdıra bilmirlər. Bunlara qoyulan ittihamlar, bunlara qoyulan ittihamlar qurban olun. Yaxşı şübhələndilər, göndərdilər. Nümayəndələrini göndərdilər. Nə ilə, işgəncə ilə, nə ilə bilmirəm. Toplu tüfəngi getdilər. Getdiniz, yoxladınız. Bunu da başa düşdük. Çıxan bu dəlillər, telefondu, kompüterdi, ağ kağızdı, quru kraskadı. Bunu tapdılar da bunlar. Bunlar bu günah, bunlara bu tutulan sübutlarla, bu sübutlarla qoyulan, qanunsuz qoyulan maddələri qoyanlardadır günah. Çünki bu tutulan sübutlarla bunlar bunu tapıb da, bunu tapıb, bunu gətiriblər. Bunların boynuna yalandan boyda günahları qoyub bunlar bu uşaqları. Prezidentimiz demiş, bir ağacı kəsmək bir təbiəti məhv eləməkdir. 11 nəfər gənci günahsız orada öldürmək, bütün bəşəriyyəti məhv eləmək deyilmi? Bəs bizim də, onların da balaları var. Onların da anaları var. Bəs bunlar günə bizə məhkəmədə vəkil verib, hökumət dövlət pul ayırıb. Bəli, bunu susmaq üçün mi ayırıb bu pulu buna? Bəs sən də hökumət sizə deyir ki, bu müttəhimin hüququnu qoruyun. Valla səsi çıxmır, heç vəkilin üzünü də tanımırıq biz. Siz dövlət sizə, əgər sizə bunu deyibsə ki, bu müttəhim hüququnu qorumalısınız, siz qorumalısınız da, bunun üçün siz orada. İndi bu uşaqlar bizim tələbimiz odur bu. Onlara bəraət verilsin, yoldaş prezidentimiz. Mən hər dəfə də demişəm, biz sizə güvənirik, biz sizə prezidentimiz, biz sizə güvənirik. Biz xalq, yenə deyirəm, yalan danışmarıq. Bu işi bir nəzarətinizə götürün. Buna laqeyt yanaşmayın. Aviator qurbanlar. Məlumat vermədiyimiz yer qalmadı. Bütün dünya əş səsimizi eşitdi. Amma nə oldu? Bu yerdə bizim səsimizi eşidən olmadı. Ədal bağışlanmaq yox. Biz yalan danışmırıq. Yox, günahlar yox ki, bağışlanmağını istəmirik. Onların bərayət almaqlar. Onları azadlığa bıraxsınlar. Azadlığını istəyirik. Bu aclıqlara son qoyacaq. Gərək kimsə ölə mi? Kimsə dünyasını dəyişəmi? O uşaqlar məhv olamı? Ondan sonra mı deyərlər? Bay bunların günahı yoxdur. İşi vaxtında görmək lazımdır. Yoldaş prezidentimiz, bizə imkan verməyin ki, kimlərinsə əlinə xalqın güvənini itirəsiniz. Biz sizə güvənirik. Biz sizə inanırıq. Həmişə xalqın yanında olmasınız. Biz də sizin yanınızdayıq. Xahiş edirəm, yenə deyirəm, bu isə bu işə səhti yanaşmasın. Bu uşağa bu uşaqlara bərayət versin. Azadlığa çıxsınlar. Bunların heç bir günahı yoxdur. Xahiş edirəm. Əgər onların günahları olsa, eybəcə sürətlə yataqdan bir-bir götürüb gələn bayram bu qədər ittiham olsun. Hamı bilir ki, hamı bilir ki, başına torba salınıb gələnin, başını sıxallaya-sıxallaya ondan izahat almazlar. Onu sorğu sual eləməzlər ya başını sıxallaya-sıxallaya. Ona yəqin nə cəzalar verilibsə, o uşaqlar bilmədiyini də boynuna alır. Bu, mən bilirəm ki, mən eşitmişəm ki, məhkəmədə, əgər müttəhim deyirsə ki, mənə təzik olunub, mənə zordan təsdiq elədiblər, məhkəmə buna nəzər almalıdır. Niyə almır bu məhkəmə? Niyə baxmır bu məhkəmə bu işə? Yox, mən məhkəmələrdən, hər yerdən, hər üzvən anaların adından, yoldaş prezident, yoldaş vitse prezident, sizə ana kimi müraciət edirəm. Nə olar bu nəslin, bu Türk tayfasının sonuna çıxanların belasını verin. Nə olar, bunlar niyə qırırlar, bunlar bizim millətdən döyürlərmi?
Bunlar Azerbaycanlı dövürler mi? Bunlar Ermeni milletidirler mi? Bunlar kime ittiham verirler? Ah kağızdan kime iş açırlar? Ah kağızdan. Telefon. Telefon herkeste var. Siz dediniz ki mekteplerde okuyan talebelere, birinci sınıflara da telefon verilsin ki onlar SMS'den valideynlerle alaka saklasın. Ve sonunda niye verirdiniz? Onu da bütün Azerbaycan. Ha bu mu? Teröristi. Ha mı da var mobil telefon? Ha mı da var? Online dersler geçirir. Neyle geçirir online ders? Kompüterden. Kompüterden telefonla iş açılırsa. Ay benim prezidentim. Ay benim prezidentim. Onda siz görün bu respublikada giden müstentikler, mehkemeler ne gündedir? İttihamname aktını okuyursan 5 tane cümleni dalbadal yazabilmeyip bu müstentik. 5 tane sabahlı cümlesi yoktur bu müstentikim. Bunların kimlerin adamıdır? Nece kovuplar? Ne olursunuz pazarete götürün. Döne döne kayış elemekten öldük biz. Hamız bilir terörcü ve Bedran komşularımızdır. Bu uşaqlar hamısı sergerde topu tüfengin altında büyüyen balalardır. Bizi öz terörcü bizim düşmanımız. Zahmetiyle dolanan balalardır bunlar. Bizim uşaqlara niye terörcü? Bunların artık olsa özel özürlerini dolanmalı. Anarşi yönetim. Bu bizim öz uşaqlarımızın. Canımızı siper eylemişim biz Ermenimler. Artık daha son golcü. Aziz gündü, Noruz bayramı gelir. Möhterem prezidentim, ef fermanınızı...